Sosial video tədqiqat çəkilib. Körpə ağladığı zaman videoda iştirak edən bir neçə insan onu qucağına alsa da, balaca sakitləşməyib. Amma anasının ürəyi köçürülən adam onu sinəsinə yaxınlaşdıran kimi uşaq sakitləşib. Çoxlar üçün möcüzə və heyrət doğuran bu xəbəri tibb üzrə fəlsəfə doktoru invaziv kardioloq Üzeyir Rəhimov elmi prizmadan izah edib. Bütün övladlar, bütün yeni dünyaya gələn uşaqlar analarının qucağına alındığı zaman sakitləşirlər. Bizim mədəniyyətimizdə, bizim düşüncəmizdə bu belədir ki, uşaq anasını əmdiyi üçün, qidalandığı üçün sakitləşir. Əslində bu belə deyil. Bunun tam səbəbi bu deyil. Uşaq ana qarnında olduğu zaman o mayenin içində onun eşitdiyi bir dənə səs var. Anasının ürəyinin döyünmə səsləri. Və uşaq o ahənglə yaşayır, dünyaya da o ahənglə gəlir. Uşaq dünyaya gəldiyi zaman ətrafındakı səslər və həyat onu narahat edir. Onu yeganə əvvəlki güvənli həyata döndüyü yer anasının qucağı və anasının ürəyinin qüppultularıdır, onun vurğularıdır. Bu, ona lay-lay kimi gəlir. Düşünün ki, ən sevdiyiniz mahnını dinlədiyiniz zaman necə zövq alırsınızsa, necə rahatlayırsınızsa, uşağın da sevdiyi tək bir mahnı var, ana ürəyinin səsi. Təbiətdə bizə möcüzə gələn çox məhvum, elmdə sadə həqiqətə dayanan bilikdir. Heyrətlənməyi sevirsinizsə, oxumayın. Bilmək tərəfdarısınızsa, öyrənməyi heç vaxt tərgitməyin.